AD Universitetində Azərbaycanın əcnəbi məzunlarının Beynəlxalq Assosiasiyasının üzvlərinin ilk toplantısı keçirilib. Gələcəyə sərmayə, davamlı və inklüziv inkişafa doğru mövzusuna həsr olunan toplantı 6-cı Bakı Beynəlxalq Humanitar Forumu çərçivəsində baş tutub. Məzunlara Prezident İlham Əliyev müraciət ünvanlayıb. Dövlət başçısı əcnəbi məzunların Azərbaycanla ölkələr arasında mənəvi körpü yaratdığını qeyd edib. Tədbirdə çıxış edən Azərbaycanın Xarici İşlər Naziri Elmar Məmmədyarov, ölkəmizdə Azərbaycanın əcnəbi məzunlarının Beynəlxalq Assosiasiyasının yaradılmasını çox vacib addım kimi dəyərləndirib. Bildirib ki, vaxtilə Sovet İttifaqı dövründə Azərbaycanda təhsil alan əcnəbilərin indi yenidən Bakıya gəlməsi çox əlamətdar hadisədir. Когда я встречался с ассоциацией выпускников азербайджанских вузов. Мен Эфиопия, Лаос, Вьетнам və digər ölkələrə səfərlərim zamanı orada Azərbaycan ali məktəblərinin məzun olan şəxslərlə görüşürdüm. Mən qaydanda Bağda ölkəmizin prezidentinə danışdım. Dedim ki, bilirsiniz, bəziləri o vaxtki azini, narxozu, bir çoxu Bakı Dövlət Universitetini bitirən bu insanlar bu gün də Azərbaycanı Bakıda keçirdikləri illəri isti münasibətlə xatırlayır. Prezident bildirdi ki, niyə bir assosiasiya yaradıb onların hamısını burada birləşdirməyək. Biz ilk olaraq 1963-cü ildən Bakıda təhsil alan əcnəblər haqqında məlumat toplamağa başladıq. Azərbaycanda təhsil almış əcnəbi məzunlar tərəfindən daxil olmuş çoxsaylı müraciət əsasında yaradılan təşkilatın təsisçiləri AD Universiteti, Azərbaycan Dövlət Neft və Sənaye Universiteti və Azərbaycan Dillər Universitetidir. Assosiasiyanın yaradılmasının əsas məqsəd Azərbaycanda təhsil almış əcnəbi vətəndaşların bir araya gətirilməsi, əcnəbi tələbələr və onların təhsil aldıqları universitetlər arasında qarşılıqlı əlaqənin yaradılması, maraqlı şəxslər və təşkilatların əcnəbi məzunlarla əməkdaşlığa cəlb olunmasıdır. Məzunlar Assosiasiyası elə bilirəm ki, Azərbaycana çox lazım olan bir işi xaricdə bizə kömək eləyəcəklər ki, Azərbaycanı tanıtmaqda, Azərbaycanın həqiqətlərini dünyaya çatdırmaqda bizə böyük bir kömək olacaq. Çox bir yaxşı təşəbbüsdür ki, ilk dəfə bu forumun çərçivəsində belə bir panel qurulub və belə bir müzakirələr təşkil olunub. Azərbaycanda təhsil almış bizim məzunlar burada toplaşıb. Assosiasiyanın ilk iclasında dünyanın 25 ölkəsindən vaxtilə təhsilini Azərbaycanda almış 60-dan çox məzun iştirak edib. Onlar ölkəmizdəki tələbəlik dövrünü çox yaxşı xatırlayırlar. Vaxtilə Azərbaycanda təhsil alanlar hətta bəzi ölkələrdə yerli qurumlar da yaradıblar. Of course, it's one of the part of my life. Azərbaycandakı təhsil illərim mənim həyatımın ən önəmli hissəsini təşkil edir. Mən burada 9 il yaşamışam, hətta namizədlik dissertasiyası da müdafiə etmişəm. Hesab edirəm ki, Azərbaycanın əcnəbi məzunlarının assosiasiyasının yaradılması çox vacibdir. Vyetnamda artıq uzun illərdir ki, Azərbaycan ali məktəblərini bitirənləri öz ətrafında birləşdirən təşkilat mövcuddur. Bakıda İnşaat Mühəndisləri İnstitutunda oxumuşam, sonra da aspiranturanı bitirmişəm. Azərbaycanda aldığım təhsil gələcək kariyeramda ciddi rol oynayıb. İndi Livanda dövlət qulluğunda işləyirəm, həm də universitetdə professoram. Ölkə əhəmiyyəti layihə üzərində işləyirəm. Bu səviyyəyə gəlib çatmağımda Azərbaycan müəllimlərinin böyük köməyi olub. Neçə illər sonra Bakıya gələcəyimi biləndə çox sevindim. Mən Bostonda yaşayıram, Harvard Tibb Məktəbinin aparıcı elmi bölməsində işləyirəm. Azərbaycanda energetika üzrə təhsil almışam. Buradakı tələbəlik illərimi, həmin dövrü çox yüksək qiymətləndirirəm. Bakıda aldığım təhsil həm də qazandığım həyat təcrübəsi sonra çox köməyimə gəldi. Həyatımın Bakı dövrü mənim musiqi zövqüm, xasiyyətimin formalaşmasında ciddi iz buraxıb. Tədbir mədəni müxtəlifliyin dayanaqlı inkişafda rolu, enerji dayanaqlı və inklüziv inkişafın mərkəzində insan potensialının formalaşması dayanaqlı inkişafın əsas amili kimi mövzularda panel sessiyalarından işini başa çatdırıb. Fərəz Sabir qızı Leyla Qurbanova, Rəşad Ağamalıyev, CBC.